mən çox istədiyim bir dil aparıcı var. Çox mənim üçün xoşdur ki, Furama. Onun mükafatını şəxsən mən təqdim edəcəm. İnan ki, bəlkə də mən səndən burada bir qalma qal salardım onun təqdimatı üçün. Çünki sənin qədər mən onu çox sevirəm, çox sevirəm. O, həm gözəl jurnalistdir, həm gözəl dostdur, həm gözəl insandır. Samir, təqdim edəyək onu. Bəli, Milli Mətbuatımızın 138-ci il dönümü münasibəti ilə ilin ən yaxşı talk show proqramı Aynes Televiziyasından İlgizli Axşamlar. Təbii ki, İlgiz Əkbər, Qafqaz Media İctimai Birliyinin təsis etdiyi reytingli jurnalist nominasiyasına layiq görünür. Xoş gəlib İlgiz, bizim dostumuz, canımız, gözümüz. Çox təşəkkürlər. Mən Aynes Televiziyasının bütün kollektivlarını, bütün həmkarlarımızı təbrik edirəm. Bayramımız mübarək olsun. Mən çox arzu edirəm ki, gün o gün olsun ki, 200 evimizi bir yerdə qeyd edək. Allah hamı eksik. Çox təşəkkür edirəm. Sağ ol, sağ ol. Çox sağ olunuz. Həqiqətən də mən Azmi Komisar üçün təşəkkür bildirəm. Çox möhtəşəm təşəkkür edirəm. Siz oradan da bizi çox dəyər vermişsiniz, gözəl gündürüz üçün çox əzləyib çəkmişsiniz. Mən şəxsən sizə deyirəm, çox sağ olun, var olun, günlətlər. Sağ olun. Teşekkür ederim. Herkesten size de çok hoşluk. Ben ikinci defa sen mükafatlandırırım. Ve bundan büyük gurur duyuyorum. Çünkü sen bana layıksın. Sen hele o verilişinde insanlara ettiğin yardımlarına layıksın. Çünkü heyriyeti apartılarınızın sayı çok azalır. Ama sen bunlardan birisin. Ben inanırım ki bundan sonra da çok ailelere sevinç bahşedebilirsin.